Elə bir vaxtda görüşürük ki, artıq antiterror əməliyyatı bitib və hal-hazırda danışıqlar keçirilir və ikinci Qarabağ müharibəsindən sonra demək olar ki, bütün platformalarda Türkiyə dəfələrlə təkrar edib ki, bir əhatəli bir sülhün yaradılması və davamlı dayanıqlı şəkildə Cənubi Qafqazda sülhün bərqərar olması imkanı meydana çıxdı və tərəflərə davamlı şəkildə bu cür yəni münaqişənin həll olunmasını və eyni zamanda sülh prosesini, Azərbaycan və Ermənistan arasında olan sülh prosesinə dəstək göstərəcəyi bunu əvvəlcədən, sona qədər də Ermənistanla, qonşu ilə biz bir yerdə bu sülh prosesini təmin etmək önəmlidir və geniş anlamda bu iki qonşu aramızda olan proses davam etməlidir. Xüsusən də əhatəli şəkildə sülh sazişinin imzalanması burada bunun əsasında olan suverenlik və ərazi bütövlüyü prinsipləri əlbəttə ki, orada əks olunmalıdır və bu prosesin əsas özəyi və şərtləri bunlar olmalıdır. Bax, buna baxmayaraq, son 3 il ərzində biz görürük ki, Ermənistan tərəfi tam şəkildə 3 tərəfli bəyanaməsinin icrasına gətirici şəkildə icrasını təmin etməmişdir. Eyni zamanda Xankəndidə olan qeyri-qanuni bu cür qondarma strukturlar davamlı şəkildə fəaliyyət göstərir və öz təcrübələrini tətbiq edir. Eyni zamanda Dağlı Qarabağda olan qeyri qanuni qruplar, birləşmələr, eyni zamanda minaların yerləşdirilməsi ilə Azərbaycan əhalisinə qarşı olan mina müharibəsi də davam edirdi. O bir tərəfdən, Azərbaycan davamlı şəkildə bu təşəbbüslərlə, diyaloq vasitəsi ilə təşəbbüsləri ilə sürüldü. Eyni zamanda Dağlı Qarabağda yaşayan erməni əsli əhalisi ilə bağlı, eyni zamanda Azərbaycan da erməni əhalisinin bölgəsinə reintegrasiyası ilə bağlı, məsələn, Ağdam-Xankəndi yolunun açılması məsələsinə də rədd cavabı gəldi o qarşı tərəfindən. Ermənistan davamlı şəkildə yanlış məlumatları yaymağa, eyni zamanda əsassız, substantiv olmayan, xüsusi onların dırnaqarası ekspert hesabatlarına istinad edərək yanlış məlumatlar yayırdı. Bu şəkildə sülh və yəni sabitliyi qurulmur. Danışıqlar masasında ciddi və səmimi niyyəti ilə yaxınlaşaraq bu prosesi təmin etmək və ağlabatan və vicdanla bunu etmək önəmlidir. Cənab Prezident 3 il bu proseslərdən əziyyət çəkən, inanırıq ki, Azərbaycanın başqa çıxış yolu yox idi. Öz sabitliyi və öz təhlükəsinin təmin olması üçün bunu etmişdi. Məhz buna görə antiterror qeyri-qanuni birləşmələr qarşı bu antiterror əməliyyatına başlamışdı. Əlbəttə ki, bu sadəcə Azərbaycanın yeganə suveren hüququ deyil, eyni zamanda onun öhdəliyidir, vətəndaşları qarşı olan öhdəliyidir və bir neçə saat bu cür əməliyyatdan bir neçə öncə sonra Azərbaycan iki ayrı-ayrı mina partlayışında 7 insanı itirmişdir. Bu da əlbəttə ki, ciddi və şiddətli bir provokasiyadır. Bu əks terror əməliyyatı sentyabrın ilində baş vermişdir və Azərbaycan bu şəkildə qeyri-qanuni farmasiyalara birlikləri zərərləşdirdi və eyni zamanda legitim olmayan strukturlarına da Türkiyədə Azərbaycan və Qarabağ ermənilərinin arasındakı olan sentyabrın 21-də baş verən bu tədbiri alqışlayır və biz inanırıq ki, bu da prosesi sürətləndirəcəkdir və cənab prezident, mən öz prezidentin də sözlərinə qayıdaraq bunu demək istəyirəm. Ermənistan öz vədlərini təmin etməlidir, xüsusən Zəngəzur dəhlizinin açılmasıdır. Burada hər kəs bildiyi kimi Qarabağ Azərbaycan ərazisidir və bu cür halda, yəni bunun başqa statusu qəbul olunmaz. Bizim əsas məqsədimiz hər kəs üçün Ermənistanda həmçində sülh içində bir-biri ilə yaxın ərazidə Azərbaycan ərazisində ermənilər də yaşaya bilər və Azərbaycan Azərbaycan da öz ərazi bütövlüyünü qoruyacaqdır. Hörmətli cənab prezident, irəli baxmağın vaxtı gəlib və
ve bu əlaqələri təmin etmək lazımdır. Yeni ümid hal-hazırda ortaya gəlir. Və bu tarixi bir əlamətdir, bir hadisədir ki, və bunu da təmin etmək de bizim borcumuzdur. Biz bir də Ermənistan tərəfinə çağırırıq ki, digər əlaqəli şəxslər, yəni bu cür fürsətdən istifadə etməyə çağırırıq. Onu boş verməməyə çağırırıq və nəticədə sülh və firavan bir Cənubi Qafqazda mümkün olsun, növbəti nəsillərə də bu şəkildə davam etsin. Teşekkür.